Muğamın səsi lider televiziyası vasitəsilə hər birinizin evlərinizin qonağıdır. Deyirsən yanında qalacağam. Çox gözəl fikirdir qal sənə qurban. Və hər zaman izlədiyimiz bir veriliş əlbəttə ki. Qurban xan gözünə yar. Nazlı baxan gözünə yar. Və xalqımıza hər zaman arzu edirəm ki, xalq musiqisinə, muğama dinləsinlər. Cahanda can alan çoxdur, sənin tək can alan yoxdur. Nə qədər Azərbaycanımız var, muğamımızın səsi həmişə yüksəklərdən gələcək. Düşərək, mərcan tək, bu vaxta qalır.